Bax qardaş, bura Novruzun qəbiristanlığı, eləmi? Orta yolla gəlirsən laf yuxarı tərəf. Yoxdur, bizim daşlardan yoxdur ki, yox, oxuya. Yox, orada aşınlardan var. Onlar gəldir, baxıraq. Ha? Onlar təxminən hara gəlmiş, sən onu deyil, onlara uyğun yerdə. Harada burada? Biri bak okudular bilmem. Biri de orada açmıştı diye, biri de orada açmıştı. Demek. Abdullayeva. Ah, can qədim kızı. İndi mən nə bilim bunun hənkidir. Bax, bax, bizimki orta yol haradır, orta yolu tapsam. Ha? Ha, Ağdaşdan idi bizim. Əliyev Əkbər Mehdiov. Ay, qardaş. Mən bax buralarda, Yusuf bunu çörə, bax bu daş neyse bana çok yakın gelir. Hele bu bir yerde aşınlar var. Var üstünde ad var kurbanlığım. Zibeyde, Besti. Ya yard, yard, yard. Yard deyip, bak bu daş çörə bilse. Hey, o adamın başında yard yapıyor yard. Yadigar övladlarından mı, ailesinden mi yadigar? Yok de kardeş, yok de valla. Şükürov, Niftalı Dünyamallıoğlu, 91, övladlarından xatiri. Bak bu Niftalı da aynı. Rübabe, hə, Əmirin bacısı. Əkbərova, Elman Afer Kərim oğlu. Şirinova, Ayna Həbib kızı. 77-də rəhmətə gedir. Bizimkilər yoxdur. Yox, bir dəvə. Bax, bu daş. Rübabə Əliyevə xanış qızı. Əmir, bu sənin bacındır 100%. Bax, bunu tanıdım. Bəs bizimkilər haradadır, ay Allah. Qardaş, orta yolu gəlirdin sağ tərəfdə. Ay Novruzlu əhli, bax budur bizim qəbiristanlıq. Budur bizim qəbiristanlıq. Yox, bu da köhnələrdəndir. Sən gəl gedək oyzə. Bax bu yarınaqdan oyzədir bizimki. Ha? Mən nə bilim indi bunun hənkidir. Nə da bu daşlar şübhəli qalır, tapa bilmirəm. Orta yol var, dinləmiş, gəl bura sən. Rübabə Əmrin bacısıdır, o Ülkarın qızı, onu tanıdım. Ha? Təzə daşlar deyim, mən yoxdur axı. Yoxdur.
Gəlin gedib o üzdə olacaq Muhammed daşı. Ha? Hə. Yox, bizdə iki dənə idi. Rəhmət xalam bəsdiyinə. Bax, bu daşlardan şübhələnirəm, hə. Onu söylə bilərikmi ki? Deyə o daşı söylə bilərikmi? Bunu? Bax, bax, bu daşdan mən şübhələnirəm. Bunu tutuyorum sən. Onu söyləməyəsin. Onu mənəsə qaldır başa dursun. Çəkir o. Yox, yox, bu mümkün deyil, bəlkə kömək gələ. Mən bildim... O... Bu əmrin bacısıdır, deyə bax şeyim, bu Rübabədir, Ülkar qızı. Güllə Əliflədir onu. Hə, bax, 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 bu Əliyevə xanış qızı Rübabə, 61-78-də qardaşlarından yadigar. Bu əmrin bacısıdır, toş. Bax, bax, belədir qardaş, Noruzun yoxdur, qəbri yoxdur, valla yoxdur. Yeyhə, qəbri daşıdır, baxın. Dəddəlov. Bunca. Kimin? Məndiz beydən daşını haradan tapıma gəlir. Deyə. Oxuyamamırıq, valla oxunmur da qardaşlar. 58 yox. Seyit Şamama İsa qızı. Bax, bu da var. Seyit Şamama İsa qızı. Belə meşri şəkilinə olandır. Gəlin, gəlin bura. Bax, bu yarnaq. Kəhrizə düşən yarnaqdır. Kəhrizə düşən yarnaqdır. Gəlin bura. Bu Mirəliyev Murad Faraş oğlu 78, bu da yox. İndi bir dəqiq olaraq. Çünki burada Qərxanın axırını oxuyuradır. Amma orada o vaxtı belə daşlar. Əşi, bizimki belə daşlar dəyil idi. Yoxdur deyə. Hüseyin, bu Qərxanın bu izin qazı farı. Bura şum eləyifə. Hay? Ey, o, ora yücə aşağıdır. Aşağıdır. Orada ağdaşıqdan var. Orada da bir dənə gəlir. Bax, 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 bu daşlar da var. Eşin. Əhmədova Qumru Məşədi qızı 75. Əhmədova Qumru Məşədi qızı. O vaxt mən səhv eləyəmirəmsə belə daşdan qoymuşdum sizdə. Bax, bu daşlardan idi, hə. Burada qəbristanlıq axırında burada olmuşdur.